Yəni xəbər atıb kimə qoşulur? Mən kimə çatdığını da bilmirik. İndi bu nə qoşdu? Trafa. Trafadır ha da. Trafa. Sən mənə üstə boğa qələm şeydir. Yox, indi reaksiya verərlər. Mən orada olmasaydım, bəlkə də bu salamat olmayacaqdı. Mən əlimdə ağac da var idi, yəni qarğalar onu atıb qovmuşam uzaqdan, sonra çatandan sonra bu uçmay qabiliyyəti yox idi mən buna çatandı, mən bunu tutmuşam. Tutandan sonra bir gecə orada saxladım. Bizə təqdim olunan bu quş dovdaq quşudur. Bu Azərbaycanda 20-30 fərdi qışlamağa gəlir. Qışlamağa gəlir, onun bu quşun çəkisi dişlərinin 3 kilodan, erkəkləri isə 7 kilo kimi olur. Bu quş yaralanmış vəziyyətdədir. Bu quşun üzərində baxış keçirtdik. Baxış zamanı müəyyən oldu ki, bu quş Qazaxıstandan bizim ölkəyə köç eləyib. Qazaxıstanda bu 2 gün, 3 gün bundan qabaq yaman küləyə əsib, o külək gətirib bura. O da zəif olub düşüb bu yanlarda, yaxşıdır qarğa yemiyib onu. Bu dava eləyən quşdur. Dimdi ilə vurursun başqa quşu, o yoxdur. Bir fəxt eləmələm. Hansıza dövlətin milli nömrəsidir. Onu bir də üçüb gəlirlər. Əlverişli şəraitdə bir gün, bunlar üçün? Qafadır. Bundan böyüdür. Nadir quşa sırasındır. Qırmızı kitabdır. Gözlərlə görsən böyüdür. Hə, qəşəng.